Şəkinin Oxud kəndinin sakinləri sözün həqiqi mənasında ziblə düşüblər. Sakinlərin sözlərinə görə kəndin bir çox məhəllələrində məişət tullantıları əlindən tərpənmək olmur. Qalaqlanıb qalan tullantılar bir ildən çoxdur ki, yığışdırılmır. Kəndimizin hər yeri zibil anbarıdır. Zibil götürülmür də bəs olum. Zibil işinə baxan yoxdur. Şəhiyyə sanitariya qaydalarına bizim kənddə riayət edən adam yoxdur. Oradan su dolan kimi ayağımızın altı zirzibil. Gərək şəhərə gəyəndə ayaqqabımızı deyişək orada başda. Antisanitar vəziyyətlə bağlı sakinlər bildirirlər ki, ilin bütün fəsli pis qoxu ətrafa yayılır. Bundan başqa, küçəyə atılan tullantıları yeyən malqaranın tələf olması sakinlərə maddi ziyan bahasına başa gəlir. Onlar malqara da su içir. Bütün çox mallar qırılır, zəhərlənir, istər istəməz. Çünki zibilliğimiz yoxdur. Yenicə seçilmiş kənd bələdiyyəsinin sədri bu məsələyə biganə qalmayacağını bildirib. Biz ayın 28-dən işə başlamışıq. Kəndin ən böyük problemlərindən biri zibil problemidir. Yəni 15 gün içində bu boyda kəndin zibilini təmizləmək olmaz. Ona görə də biz işlədiyimiz müddət ərzində çalışaq kəndin ən böyük problemlərindən biri olan zibil problemini həll edək. Yəni yer ayırmaqdır, təmizləməkdir. Yəni bu əlimizdən gələn eləyəcək. Bu məsələdə sakinlərin də qəbahətinin az olmadığı bildirilir. Gördüyünüz yerə zibili bu sakinlər özləri tökürlər. Kəndin girəcəyində katlaban qazdırmışıq. Bələdiyyə ilə ildə 3-4 dəfə mən katlabanın qırağını siyirtdiririk. Və cəmaata ora elan yazmışıq ki, bura zibil tökmək olmaz. Şadlıq o işləyir, bütün zibilini kim istəyir gəlsin, baxın ora tökür, bu cəmaat tökür. Kəndin 5000 əhalisi var, burada cəmi 20 dənə öy var. Gəlin baxın görə 20 dənə öy qıraqdan kimsə getib gəlir, bura zibil tökür. Kənddə problem bununla bitmir. Kəndin yolları da sakinlərin ən ağrılı yerlərindən biridir. Əsasən yağıntılı günlərdə bu yollarda hərəkət mümkünsüz olur. Gəlib getməkdə əziyyət çəkirik. Ayda bir dəfə maşın yığdırırıq. Kənd icra nümayəndəsinin sözlərinə görə sakinlərin yolu ilə bağlı haqlı iradları nəzərə alınacaq. Bu problem yaxın vaxtlarda öz həllini tapacaq. Anar Nağıyev, Orxan Cəfərov, İmran Rəsulzadə, Şəki.